Sabahınız hayır hanımlar ve cenablar. Bugünlere 6. gündür. Ayın 4'ü. Biz gidiyoruz gezmeye. Soldun şehrine gidiyoruz. O şehre bir defa gelmiştik. Yazıcılarsa keçenleri yok. O bir seyil. Covid'den qabaq. Gezmiştik, eləmiştik. Çok hoşumuz gelmişti. Bizden 1 saat 40 dakika. Uşaqların bir 2 saat atacağız. 2 saatlik yolumuz var. O yanları gezəcəyik. Gezdiğimiz yerleri sizden bölüşəcəyik. Meryem xanım. Good morning, Meryem xanım. Good morning. Kofilerimizi aldım. Şöyle doğru oradan yağış yağır. Neyse atır. Ümit edeceğim yağış yağmayacak o tarafta. Yaxsa da bir şeydir. Onun da bir marağı başka olacak. Deməli. Uşaqlar yoruldular, dedi bir dənə saxlaya, hara saxlaya, neyə, özümüz də bilmədik, bir dənə kənara gəldik, belə bir dənə yer, dəniz qırağına, indi hə, başqa maşınlar da gəlir, nəsə deyirsən maraqlı yerdir burada, əq bilmirəm, indi biləcək. Qızlar gəlsiniz, okay, dəniz qırağına çıxma olur bilmirəm, amma burada cəmaat hayk edir, onu bilirəm, yəni yürüşə çıxmağa gəlirlər bura, qaçmağa gəlirlər bura, Santa Barbara'nın ərazisidir, indi baxdım. Dələlər də var. Bax, Skorul burada var bir dənə. Bax, Məriyəm. Bax, qaçdı. Ha, okey. İndi biz də biraz bu gəzişək. Uşaqlar özlərinə gəlsin, yorulsunlar. Təzdən oturaq maşına. Gəldik, çatdık. Gözəl Solving şəhərinə. Süper yerdir uşaqlar. Süper atmosfer var burada. Balaca gimbalımı da götürmüşəm. Bununla ola bilsin. Qəşən gəzəndə çəkdik ki... Əsmələr falan da çox olmasın. Yaxşı, yaxşı. Bunu şirkət göndərir sözünüzü. Onlar üçün reklam çəkməliydim bunun üçün. Promotion. Reklam deyil, promotion kimi de böyle. Hələ eləməmiş, heç vaxtım yoxdur. Hə, nə desən, Məriyəm? Driving. Hə? Driving. Drive elə, hə. Şöp, qoydun kameranın gimbalın üstünə. Burada böyle daha rahat olacaq. Hə, Məriyəm? Çıx oradan, gəl. Bundan sənə də versəm, sən də çəkə bilərsən, hə? Bu əslində yaxşıdır, bu belə burdan çıxır. Belə uzanır. Okay. Hə? Little bit çıxır. Nə? Little bit çıxır. Gəl. Skuter bu sürəcəksən bu günləri. Yes, amma bu smaçır. Yox, hələ odur. Sən boyun artır yəqin. Tamam. Balacıdan bike-ın götürmüşük. Bazı da bike sürəcək. Belə puzzle mağazasının içindəyik. Cürbəcür puzzle-lar satırlar burada. $250-dır bu puzzle. Puzzle da bu şəkildir. $250. Ama turistik yerdir, necə olmalıdır. Əl vurma, əl vurma, əl vurma, hələ. Şəkil əl vurmazdır. Obsi tarafta 3D-lər var. 3D-lər var başım. Hə? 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 Hə, sonra nə var burada? Gedəcək. Bura toz da olacaq. Gəl. Buranın Targovusudur. Kəmin bir yerində bu kisə bağlıydı anca. Hə, Bons mağaza. Ayaqqabı mağazası. Qəşən ayaqqabılar da olar burada. Hə, bura neçə arendaya verirlər. Boşdur. Aytan. Gel buranı götür. Okey, mağazalardı. Restoranlardı, ice cream yerleridir. Biraz gezer sonra gelir ice cream falan alır üstüne, okey? Her şey atmosferi süperdi. Her şey geçen gelir. Bu
şehrin en maraqlısı olduğu için Danimarka şehir deyicidir bura. Avropaya daha çok oxşur bura. Ona göre zaman burada çok gelir. Ooo, Meryem Hanım. Yavaş yavaş. Melek de öyle bir yalandan gidiyor, düz onu böyle taşarını yakın sürür. Get. Sorry guys. Bu ne de ice cream yeri de çikolata. Bakery. Bak köşe. Prostuma gezmeyi istedim, hala hepsini yemeyi zaten istemiyorum. Düzdür, sen zaftırık da edememişim. Böyle geçen yorulum, ondan sonra oturup bir yerde geçen zaftırık edelim. Mühteşemdi bu yanda. İstedim bir günlük otel götürelim. Üçdən beri geçen otel var idi, nağıl oxşuydu otellerin qabağı. İndi burada keçəcəyəm otelin qabağında. Yer yox idi. İndi fikirləşirəm, bəlkə Aytan xanım gün gəlir qabağda. Bəlkə onu da birdən bir yer götürdük. Bir günlük, iki günlük istəsə. Bu vacation cottage-dir. Bunlar arendaya verilir. Aytan, bunlar arendaya verilir. Neyse, çizmirim ben, neyse. O tarafta bir tane var idi. Sağa dönecek ya, sağ tarafa. Yaxşıdır, bura ne garibidir. Bu otele bakırdım, Aytan. Bu da buna. O hata mı? Burası da yer olmadı bu günleri. Mən də dayanmadan çəkirəm də. Dayanmadan çəkirəm ki, qoy maraqlı olsun, baxsınlar da. Uzun kadrlar. En azından gözəl yerlər də. Elə kimi dəlxana döyür bura. Bilsən, bura atmosferi başqadır ya. Abu hava var burada, başqa abu hava var burada. Lokal cəmaatlar inanmıram bura darıxsınlar. Düz bir darıxdırıcı ola bilər. Ama eğer burada yaşlıysansa, burada işin gücün varsa, ben de buranın da öz marağı var. Ha, orada dog var, ehtiyatlı olun. Gedib ite heçle yakınlaşmışsınız, eşittiniz. Ben size tapşırdım, it gördünüz, yakınlaşmışsınız. Bilmişsiniz ne deyim. Bayağı geldiğimiz küçenin Uber tarafına geldi. Bunlar böyle yakışır, özlersin, gelsinler. Ayağından böyle yorularlar. Bu balada inanırım ki, deyirte birazdan yoruldum bu şey. Right gitmeydi, right'ta bir şey yok idi. Sen... Orada... Gel bu. Əsəbidir, uşaq əsəbidir. Avaran. Üstsüz bura girmək. Gəlin, saxlayın, gedək bura. Gəlin bura, Mələk. Mən bura mələk. Mən bura mələk. Bir dən bura görə, stiki boyun var. Oy, onlar, bu gəlin, biraz sürün, gəzin. Bunlar növcə gəzmək olmur. İnanırsan, bir adam olsaydı, qoyardım bunları tək-təkinə gəzərdim. Tüm adamın qayxını qaçırdılar. Aha. Gördüm. Aa, burada. Marajdan aldınız? Train orada da. Gelsin uşaqlar. Gelsin train'e. Yirmi beş dakikadan sonra geldik.
Yani uşaklar 10 dolar, böyler 13 dolar, 14 dolar. Burada da bike'lar koyuyor böyle. Özleri bağlayacaklar. Bu da train'di, 25'te geldi train turdu. Okey, oturmuşum burada. Hay. Vlog seçeceğim, bakar sözü. Hoşuz gelir ağızsın. Sonra bike'lardan da götürer beni. Yoksa bike'larda elektrik karlar var burada, small elektrik şeyler. Ondan götürer beni. Hey, welcome to the Sawbang Trolley. So John and Alma will be your hosts here today. As we get going, everybody please stay in their seats for the duration. We don't want anybody falling off the trolley. Okay. Hold on to those tickets. There's over 150 merchants here in town. Some of them have support from the trolley. With you, the sun is shining 24/7. 'Cause when we're together, it feels like we're in heaven. If it will get dark, you'll be my million stars. I know I can lean on you. Ooh, you catch me like a leaf falling from a tree. If I be a shooting star, you make a wish. No, I don't fake this kind of feeling, never felt so real. My heart is on the table 'cause you're my everything. I do, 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 I wanna marry you. When you're around, I know it's true. The way you make me feel is so good, baby. So good, so good. Every single day we spend apart, I wanna be with you. Baby, take my hand, hold it tight just like you do. Feels so good, so good. When I wake up in the morning and I see your face, becoming blind by your dazzling grace. What a beautiful feeling to be close to you. There's nothing else I wanna do. Ooh, and from the fields of flowers you chose to pick me, you're spreading sugar on my misery. And I don't fake this kind of feeling, never felt so real. My heart is on the table 'cause you're my everything. Where'd you get your camera hold? The company sent me. No kidding. For free, yeah. Someone else sent me. The company actually gave me a free armor, yeah. But it's cost around 1800 bucks. Okay. So it's not gorgeous. Yeah. Backward, okay, let's take the bike. Ala gezdi. Ümit ederim siz de yaxşı gezmişsiniz. Bizden bir yerde. Yaxşı məlumatlar verdi. Sol ben akademi var, her şey bildi ya. Ben özüm biraz uzun uzun seçirəm, bayağılar dediğim kimi de uşaqlar. Yaxşı baxas, her yeri görəsiz. Yoxsa böyle tez tez seçməklə mən burada hepsini görsələ bilməyəcəm. Ən əsas uşaqlardan biri. Bu Danimarka uşaqlardır bizdə bura, hə? Ən əsas küçələrdən və Danish Street-dir, ən əsas küçələrdən biridir. Məsələn, bir bu küçə var, bir də yan küçə var, bir də belə paralel gedir bir dənə küçə. Ondan sonra deməli ki, yaşayış yerlərdir. Hə? Beach yoxdur burada canım. Bir də bura Vine-la məşhurdur, nə idi bunun adı? Çaxır da, çaxır. Çaxırı ilə məşğuldur. Məşhurdur. Yo, istəmirəm. Mən yeməyə gözləyirəm özümə. Ona isən yemək yeyə bilməyəcəm. Necat zəng vurub. Necata demişdim, gəl bizlə. Deyir, səhər tez dura bilsəm, gələcəyəm. İndi zəng vurub. Deyirəm, Necat, çox şey qaçırtdın, gələydin. Həqiqətən, çox şey qaçırtdın, gələydin. İndi deyir, vlogdan baxaram. Deyirəm, mənə yaxşı baxardın. Necat, buranın səhər çizəcəm. Yəni, əksən kafe restoranlar var burada. Bu, indi gəzib-gəzib birində axırı oturacaqdı. İndi bu rent maşını götürməyə gedirəm. O, sənə demişdim telefonda. Balaca rent maşınlardır. Elektrikdir, səhvləməmişə. Mələk xanım çox istədi. Saatı 49 dollaradır. İndi gedirik onu götürməyə. Bir dənə də bundan əvvəl tur götürdük. Onu yəqin üçün gördüm videoda. Yeah.
Deməli, bura private collection-dır. Yəni bir nəfərin də bütün bunlar 100 dənə bike var içində. Dünyanın hər bir yerindən burada bike-lar görmək olur. Yamaha 1974-cü il. Bu nədir? Jaja. Ducati, bunu bilirik. Bilmədiyimiz modellər də çoxdur burada. Harley Davidson 1975-ci il. Bu qəşəng bir şeydir. Harley 1929-cu ilində, Aytan. Gör nə qəşəngdir bu. Bu oldest one-dı, amma çox qəşəng. Burada da bunlar bike-ları satırlar. Ha. Aha. Gəldi, maşını saxladı. İndi bu yanları biraz gəzmək istəyirik. Şurayı nə var, nə yox. Burada yenə ice cream. Ən çox ələm orucun tükən var. Desən, ən çox ələm ice cream tükən var. Hə? Ondan rahat olma, sən sırf french fries tapacaqım mən. Hə? Hə? Bu cake şeydir. Baker idi bu. Burada. Hə? Qıddır. Neyse. Baker idi bura. Burada çörək, şirinət falan düşürürlər. Yəqin baker ucu bilirsiniz nədir? Qəşən şirinətlər var. Bak, bu 100% tatlı bir şeydir. Ona baxarım. Evə edəndə biraz almaq onları çayla içməyə. Hə? Bak, burada maraqlı bir şeylər var. Bak, bu nədir? Çəksi var. Ələ bunun dalında qəşən yeri var oturmağa. Aytan, ələ bunun dalında qəşən oturmağa yeri var. Gələk sərəyimizin zadımızı yiyək, gəlib burada oturuq, hə? Qəşən kafetəri. Məryəm. Hə? Hey, you want a penny? You want a penny? Ceyran oradadır. O tərəf aşağı düşməyək. No. Hə? Gələcəyəm də Vegas'ta. Deməli, restorana gəldik. 2 dənə Beyond Burger zakaz verdik. Vegan Beyond Burger, Vegetarian Burger var burada. Çox tatlı olur. Mən özüm də evdən onun üçün alıram. French fries ilə. İndi gəlsin. Restoran da çox keçən yerdədir. İndi görsəcəm sizə. Restoran belə bilən yerdir. Yəni, bu biraz ışığın azaldı. Okey, belə bilən yerdir restoran. Düz yolun kənarında. Hava da bu günlərə çox qəşəngdir. Yola verir hamımızı. Çox istidir. Çox soyuqdur. 24 dərəcədir. Masamız da belə bir şeydir. Aa, burgerlərin biri 20 dollar idi, onu da deyim. Biraz qiymətləri uçur. Amma indi turistik yerdə başa düşmüyorlar. Bunlar da bundan qazanırlar. Orada bir dənə geçən yer var idi, biz orada. Burası da balaca stalı idi, yəni biz orada oturuq bilməli. Onun yer keçdi bu tərəfə. O yer daha çox xoşum gəlmişdi əncə. Sunnyfield. Şəhərdən 3 dəqiqə aralı Sunnyfield deyilən bir dənə belə yer var. Mənə yaxşı tatlı gətdi, saxlayıb, mən yanıma saxlamamışdım. Gəldi bura.
Biraz uşaqlar gəlsinlər, indi yemək yemişik. Gözdə bacın, gözdə mələk. Bir dənə bacı ilə bir yerdə, sonra ayrılarsınız. Get. Ayrılacaqsan sən already. Sən indi bir dənə vuracağım sənə. Deməli, bugünkü xərcimiz nə oldu? $50 maşına verdik. 55 dolar yeməyə getdi. $20 müzeyə getdi. Ondan sonra səhər gələndə kofe aldıq. Hələ başqa ölürük. Benzin hələ vurmamış, hələ maşındakı benzin. Gelib gəlməyə də çatır. Benzinə pul vermədim. İndi qaydanda da indi yol üstü nəsə alaraq almalıq, onu bilmirəm. Amma yəqin suyumuz var. Aytan istəsində başı bir dənə kofi alaraq yol üstü. Belə, ortalama nə qədər 150 haradasa çıxdı. Bu yaxşıdır da, $150. Amerika üçün gəzmək üçün yaxşılara biz az xərcləmişik görürdüm. Hə, treynlərə də getdi. Hə, o treynlərə verdi, böylər üçün verdi. 14 idi səfərimizə, bazılar üçün $10 idi. Burada hazırda $200. Onda $200 çıxdı. $200 bugünkü xərcimiz oldu, amma qəşəng dincəldi, rahat gəzdi. Xoşumuza gəldi. Çıx görüm, sana var. Aha, sen onu yaxşı ölürdün. Bunu ölürsün axı, obursun elə. Eyni şeydi, məktəb içində eyni şeydi. Getdin. Okey. Qalıqda bundan yaxşı edirdim, öyle. Daha getdin, getdin, düşmə. Ay mələk, ay mələk. Hə, sən getdiyin oydu, hə, okey, get. Good job. Good job. Maladır. Bahçı üçün təzə yer tap. Sən də balacasan. Qandı. Ha, deməli, dünənləri yüngülcə bir dənə hadisə baş verdi. Şişəsindir, maşın şişəsi. Sürən, elə bil, mən bağladım, sonra Aytən açdı, uşağın karşokunu qoydu, karşokun badına getdi. Ondan sonra bağlamayıb, mən də fikirli oldum. Sürdüm, dəydi bura, o sındı, qapı əyildi, belə. Bu buradan qırıldı, maşın buradan, qapı reski bağlandı, bu buradan əzdi. Nə o, cəhəndim olsun. Sıradakı başqa heç nə olmuyor. İndi bunu gəlirlər düzəltməyə. Gəlsin bunu düzəltməyə. Prosta burada platası qırılıb bunu. İndi onu necə edilə bilmək? Nəsəmizdə həlliyə. Prosta bilmək bu xərci nə qədər çıxacaq. Bunun bir dənə bizim İranlı dostumuz var. O şişə düzəldir. Şişə dəyişir. Bunun xərci arası $300 çıxacaq. Dedi sən ikinci aftermarket alacaq. Yəni ki, tədəsini almayacaq. Tədəsi $520. Yəni, bu da liz maşında ehtiyac yoxdur, təhsən var. İşlənmişini alıb qoyacaq. Qarajın qapısını cətməyə gəldilər. Görə rəsxodumuz nə çıxacaq burada. Deməli, bu dir dəyişilməlidir. Bu çəzib dəyişilməlidir. İnsurance cover eləyir bunu. Prosta maşının insurance cover eləyir də. Ev insurance cover eləmir bunu. Ona zəng vursam, o bunu cover edəcək, ona rekord gələcək. Görüm, nə qədər qiymət deyəcək. Məncə, öz cübünə eləsəm daha yaxşı. Çünki onun üstünə gəlsə, orada da qiymət dəyişəcək. Sonra orada rekord da görsənəcək. Nəmmə, uzun dərəm. Ölkəra bunu bununla bir dənə yola versən, bir dənə gəlsin, görək nə olur. O şim $700, $850 dedi.
700 de razılaştı. $700 bu, $300 da o. $1000 dadan, hepsi yerden geçti. Deməli maşın içəri girmədi, dəyirdi buna. Oyuncu reyni bunu açır. Buranı biraz dağıdıb yuxarı vermək lazımdır ki ilişməsin maşın, yoxsa belə maşın yuxarısı dəyirdir. Motor dəyişdi, köynəsi xarab oldu. Təzdən dəyişdi, bir dənə təzəsini qoydu. İndi ucu rahat işləyir. Köynənin səsi çox bərbad idi. Səs eləmək çox sakit işləyir. İşe səhərlər gedəndə bunun səsi götürürdü yuxarınıza da. Oyadırdı hamısı yuxu. İndi yaxşıdır. Buranı biraz dağıtdı, buranı kəsdi ki, hündür eləsin. Çünki buna dəyirdi. İndi dəymir, yaxşıdır. İndi şüşəni dəyişmək gələcəkdir. Maşının pəncərəsini düzəldir. Qapı hazır. Picasso, artwork. Nice straight lines. Yeah, that's really nice straight line. It's close to the perfect. Mm-hmm. Yeah. Ha, neyiniz kızlar kızlar? Şu fahti. Ha, ne de o? Sen hoşuma gelendi de. Şu hazırlaşsınız. Ha, geçsiniz, yakışır. Sen Jose. Sen Jose. Plane'de. Plane'de yetişiriz. Maladis. Meryem, first time the plane'e bilecek, ha? Şu fahti. Yakışır, əsəbləşmə. Deməli, gəldi uşaqları məktəbdən götürməyə, Aytən getdi uşaqları götürsün. Saat 1-ə qalır 10 dəqiqə, maşını qoyuram parkingdə, oradan aeroporta. 3.40-da boarding səhvləməmsə, ümid edirəm gedişməyəcək, ümid edirəm hər şey istədiyimiz kimi gedəcək. Uşaqlarla birinci dəfədir samolyotlə harasa gedirik, onun görə çalışacağız ki, hər şey diqqətlə eləyək ki, heç niyyətdən çıxmasın. Bir səsdə olanda Məryəmi gördüm, pii eləyirdi. Necə eləyirdi? Like, bir dən tagger idi. The walk eləyirdi lines, the only lines da. The other people, bir dən sticklə tag eləməli idi. Mənim excited sən yoxsa yox? Yes! So, gəldi, çatdı parkingə. Qızlar, qızlar. Hazır? Maçlarla not vermişsin, taş vermişsin. Hə? Ay balaca. Hazırsınız? Shuttle geldi. Oh my god. Ne, şoktasın? Evet. Başta olmamışam. Olmamışam. Avtobusda olmamışam. Sen ne olsun birinci defa binsene. Uşaklar galiba heyecan ister şefim. Böyle adam şimdi yemeğe bir şey alırsa alır. Meryem onu yok da onu yok. Ne de sen ay Meryem Khan. Meryem Khan birinci defa de somayı ötemedi. Heyecan var. Ha? Van girmedi ne diye? İşin yoxdur yanda. Saat 4'dü, 20 dəqiqə samolyot qalxır. Gəldi, çatdı San Jose aeroportuna. Uşaqlı necə idi? Flight necə idi?
Buranın aeroportuna xoşum gəlir, Boğaz aeroportu. Dürdanın xanımı gözləyir, qoy gəlsin. Saat neçədir? 6-ın yarısı maşını gedib götürürük, oradan da gedirik çörək yeməyə. Maşını götürdük, otelə gəldik, çatdık. Otelimiz budur. Bir dəfə burada qalmışdım, bilmiyorum, yazdadır yoxsa yox. Sən gedək, check-in eləyək, girək içəri, ondan sonra gedək çörək yeməyə. Otağımızdır. Geçin. Aysel götürüb də oranı. Buranı ona görə. Hələ mən qaldığım otaq kimi. Hələ eyni şeydir. Burada çox şaf yoxdur. Baxın, view var. Maşınımız da buradadır. Haradadır? Vay, orada qalıb maşınımız. Əla. Ya, ya, free dilə, free. What? Şokdasan yenə də. Başladın yenə şoka düşməyə. Ay Məryəm, neyinsən canım? Free sugar. Free sugar nədir axı, özü niyə belə aparırsan sən axı? Çünki soğuk oldu bura. Axırıncı travmadan sonra bu yaxşı gəldi deyəsən sizə, hə? Axırıncı otel... Buradan oracaq təyə verəm. Elə də. Gəlmişik bu Əfqan restoranına, o qədər təriflənmişəm bunları. Hər şeydən də biraz zakaz verdi, idi görəm xoşlarına gələcək, yoxsa yox. Belə balaca yerdir, buranı görsətmişdim o vaxtı. Hi, hi, hi. Yuxun gəlir, bunlar 9-da yatırlar, bir saat 8-dir, biraz da yol yorğunudurlar. Görək indi, 9-a kimi biraz qala bilərsiniz. Wait, bir dənə... Hələ target edəcək bir dənə. Yeah, target. Aha. Target energy. Okay. Qəşən qəşən çörəyimizi yedik. İndi indi biraz nə? Nə oldu? Hə? Kameranı görmürdüm. İndi gəldi Target-ə bir şeylər və onlar alacaq. Sonra gedirik otelə. Saat neçədir? 9. 9 saat. Olmaz gözəl targetimizdəyik. Yeah. Ay canım. Soyda bax, nəyi bari. Ay yaxşı da gecdik. Alaq sağa gedək də bəstir. Yo, baxmaq ya. Cəst baxmaq yaxşı, cəst baxmaq. Baxmay, talış. Karsit. Karsit, hə, bunu baxacaqdı. Amma pay. Amma. Hayt. Abda bunu nə alacaq bir dənə sən üçün? Sonra gəldik, sonra da qaytaracaq. Hadi ya. Yox, sənə. Gəldik Golden Gate, hə? Uşaqlar bir zəfər gəlirlər bura. Xoşlarına gəlir. Bu yerdə mən çəkiliş deyilirəm. Bura turistlər çox gəlmir buradan. Burada yerli yaşayanlar gəmilərə saxlayırlar. Marinadır bura. Onca bura yaxşıdır. Gəlmişik. Bu rəncə göz. Başda çəkərəm. Ne çəkmirəm? Birinci dəfədir, bu qədər gəlmişəm, birinci dəfədir, belə necə rahat-rahat baxa-baxa edirəm bura. Həmçinlə kameraya baxıram, ya da monitora baxıram ki, bu kadr çəkim. Boş-boş necə sürməmişdir burada. Maşın şəhsini sındırıb, olurur, çox olur, Beyrə tərəfdə. Beyrənin Sanfransko tərəfdə. Belə bir işarələr qoyulur, saniyələr var. Çox qəşəm park var bir dənə burada, o da gəlmişik. Çox möhtəşəm yerlərdir. Həqiqətən də maraqlı yer idi. Ofisi belə fırlandı. Gəldi burdan çıxdıq. İndi gedirik maşına. Bu evdə qəşəndir köhnə. Pəncərləri çox qəşəng görsənir. Onun yanında belə bir ev var. Evlər süperdir burada. Görsən, Aytan gəl burda. Bu dedilər ki, sonra oğrayırlar burda. Bunu cəmat özü vurub deyəsən. Thank you.
ama ayrı yol vardı, ayrı yol duradı. Ben buradan ne görsense o dedi. Mırt garajı var bu. Şimdi bu evin kıymetine bakın, orada çevrenin kıymetine baktınız. Çok yaşandı. Araba çim sordu da. Kayıp eliyor. Ben zangahımda. Çekil özü için orada. Legal olanda ben sen evde mağını koysan çeksin özünsün. Geldi bir tane Türk restoranı, adı Lale'dir. İçi de çok böyle maraqlı yerdir. Siparişlerimizi verdi, gözlüyoruz. Saat 2:25'de geçti. Gezinti necə gelir? Yaxşıdır. Kim olmalıydı axı oyunu ona? Dedim de, dedim söz idi, dedim sənə de. Gəzməyə gəlmişdi, cəmaatın evinə oynamağa gəlmişdi. Sağ ol Məlik. Düz çıxdıq. İndi Pier 39 deyilən yer var, oraya gedmək istəyirik. Gəzdi, yorulduq, gəlmişik, oturmuşuq. Çay içirik. Bunlar da dəlli yerlər, mən də çəkirəm bunları. Hə? Yaxşısan? No. Yorulmusan? No. Hə, maladəs, sən də yorulmamısan? Nə? Bəs. Bu köynə atağı yaxşı qalmır canım. Niyə? Pink olsaydı yaxşı olardı. Uşağımdır bu köynə sənə yaxşı qalmır, pink olsaydı yaxşı olardı. Biz biraz böyle enlemende de belki ona göre değil. Ben rahattır, ne diyeyim? Sen ne diyorsun? Sen de hoşun gelmedi. Hı. Niye? Aklı dedi. Tamam. Ama ben sana kızın yarısı da nahar lemeye gelmişi. Böyle bir tane Türk-Alman karışık bir tane restoran var. Kafe restoranı. Bizi pivizat da verirler ama zahtırk da verirler şerere. Böyle çölde oturmağa da yer var. Mountain View deyilen arazi dedi. Zahtırkımız geldi. En esasında uşağların zahtırkı çok maraqlıdır. Bu ne neyse? Bu da Turetski'di. Sugar man. Onun da baklava. Tahini Turek. Nuş olsun. Bala da nuş olsun. Hoş bir yeri. Ama yemedi. Ama yemedi. Santana Road deyilen yere gelmişik. Kız orada öz el işlerini satırdı. Ya bunu aldı. Görsel bir tane elindeki Meryem. Ay Meryem, elinde kim görsen? $15 aldı. Yerli bizneslere destek. Döşendi. Hamısı el işleridir bunlar. Böyle yarmarkadır. Cəmaat gəlir. Canlı musiqi də var. Atmosfer qəşəngdir. Nə filler edirsən o ayaqda? Aytan bu nəsə ayağında filler edir. Gəlmiş Stanford Universiteti. Ərazisini gəzməyə. Bilmiyorum anca nə gəzirlər burada, niyə gəlirlər. Hamı gəlir, biz də gəldik. Saat 2-də də parka gedəcək. Orada uşaqlar yığışacaqlar. Dəvət ediblər, biz də gedəcək. Orada da arxalı pomoda.
Harada. Harada. Ha diyesenle orada. Girişir diyesen. Cidey. Buran. Hediye mağazası. Ha bookstore'du. Okey adı yaz. Stanford Bookstore. Regular İtalya. Oy. Çok keşenli. Hi. Customer service. Kitaplar. Buradan hediyeli bir şey alacaksınız Ayten Hanım. Sen Ayten Hanım sen. Sen şimdi 20 kalender. Gelmiş bir parkta hamı oturup sınavları çayı gelir. Her şey süperdi. Meryem Hanım da ne? Meryem Hanım sen neyindesin? Bir tane başı sal burada diyorum. Help ediyorsan. Maladesi. Help ediyor. Simavartın odunları yiyorlar. Ha? Maladesi, maladesi, maladesi. Simavart da yüksek seviyede geliyor. Her şey ağladı. Ha. Ha ver, apar ver. Apar ver, maladesi. Good. Help eladın. Ha, ne oldu Melay sana? Ugly bee. Ha. Hara olurdu. Buranı. Baha, göster. No. Aç. No. Özde ben yine ağlıyorum. Ha. Arı vurup. 10 yaşına kimi? Bir tane tutma demeyip, indi bir daha arı vurup. Yabır oldu yutayı. Cemaatin yanında da derdere kışkırdı. Yabır öyledi. Avtobuzdan korusam şuradan ne gözüküyor? Aslında... Başı bozuldu şu an. Başı bozuldu. Meryem. Bazı niye böyle ediyor? Hesad yoktu, üreye geliyor. Ver, ver. Eleme, eleme. Senin de işin yoktu. Gide, gide. Altta orada olmalıyor. Gelin uşaklar. Boşun. Parktan ayrıldık. Her şey ağlaydı. İndi restorana gidiyor. Perviz Bey bizi restorana konak çağırır. Hazır sen Melek Hanım? Yes. Maladesin. Sen de hazırsan. Ya. Cedirüy. Cedirüy. Ahırıncı günümüzde. Dünyanın en mənasız maşını da oradadır. Meryem yaxşıdır. Otak hoş ver gelmişti Meryem. Rum yaxşıydı. Yes. Yes. İstemedim eve gitmeyi. Siz de eyni söyleyeceğim bir söz yoksa okşar renkleri var. Sen de, mançı bana burada da. Ben Meryem'cim. Yaş, uşağımın elinden çıkarmayız. Ben de kapın geldim. Oh, takipte attı da var, neyin sana? Oh my god. Sonra saat neçədir? 7'ye kalır 25 dakika geldi aeroporta. Akıncı günümüzde çok maralı çeşdi. İndi biraz uşaqları acıyıblar, istirik nelerse yiyek. Ananı tək koyduz. Ha? Yes. Sushi'de sushi yedi. Ayten xanım oturup orada. Ben de gelmişim Starbucks'a. Çayla kofi alma. Bu deli kızla bir yerde ha, deli kız.
Ömer.